neçə gündən sonra Azərbaycan xalqı Azərbaycan ordusunun yaranmasının 100 illiyini təntənə ilə qeyd edəcək. 2018-ci il ümumiyyətlə Azərbaycan üçün, Azərbaycan xalqı üçün çox önəmli ildir. Belə ki, bildiyiniz kimi Azərbaycan Respublikasının prezidenti möhtərəm cənab İlham Əliyevin sərəncamına əsasən 2018-ci il ümumən Azərbaycanda cümhuriyyət ilidir. Əziz şəmkirlilər, əziz həmvətənlərim, bugün gözəl bir gündür. 100 illik qürurun, fəxarətin qeyd olunduğu gündür. Azərbaycan xalqı bu il bir çox yubileyləri qeyd edir. Eləcə də onun içərisində Azərbaycanın milli ordusunun yaranmasının 100 illiyini qeyd edir.